Aytən Səfərovanın yerinə efirə o çıxır. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi aparıcı Aytən Səfərova avtomobil qəzasına düşüb və xəsarət alıb. Axşamazın məlumatına görə aparıcı bu səbəbdən xəbər ertəsi proqramında efirə çıxa bilmir. Bugün isə onun yerinə proqrama aparıcı Mehman Rəsulovla birlikdə verilişin redaktoru Ruzana Kərimli çıxıb. Rəsulov verilişi bundan sonra Kərimli ilə birlikdə aparacaqlarını söyləyib. Qeyd edək ki, hadisə ötən gün səhər saat 06:50 radələrində Xətai rayonu ərazisində Sıx şosesi ilə Sadıqcan küçəsinin kəsişməsində 8 Noyabr prospekti istiqamətində baş verib. Hyundai markalı 2002 avtomobilin toqquşması nəticəsində maşınlardan biri yolun hərəkət hissəsində aşıb və kənarda dayanmış Kia-ya çırpılıb. Aytən Səfərova müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Digər avtomobildə olan 2005-ci il təvəllüdlü Ayxan Əliyev vəfat edib.